Dünən Türkiyədə Azərbaycanlı kriminal ailəm üzvləri arasında atışma olub. Qafqaz Info xəbər verir ki, atışma anı binalardan birindən həvəskar kamera ilə lentə alınıb. Atışma bir müddət öncə güllələnərək öldürülən Lotu Gulinin yaxın adamları ilə mərhum Rövşən Lənkəranskinin yaxınları kimi tanınan Naxçıvanlı Baba, Xarkov Fuad ləqəbli Fuad Hacızadə və digər bir kriminal aləm üzv arasında baş verib. Nəticədə Naxçıvanlı Baba hadisə yerində ölüb, Xarkov Fuad isə yaralanıb. Kriminal aləmdə yayılan söhbətlərə görə hücum mərhum Lotu Gulinin qohumu Magar Ustavskinin bıçaqlanmasına cavab kimi həyata keçirilib. Qeyd edilir ki, bir müddət öncə Lənkəranskinin yaxınları Maganı qarnından bıçaqlayaraq ağır yaralamışdılar. Bildirilir ki, Naxçıvanlı Baba peşəkar cüdoçu olub və müxtəlif turnirlərdə yer tutub. Daha sonra isə kriminal aləmə qoşulub.